Biz Əhl-Beyt yolunda zəhmət çəkənlər arasında efir studiyasını fərqləndirmişik. Çünki hər il onlar İmam Əli Fondu adından və Ümum Gürcüstan Müsəlmanlar Ali Dini İdarəsinin adından və onlarla əməkdaşlıqla könüllü və təmənnasız şəkildə müəyyən videolar və video çərxlər hazırlayırlar. Hədiyyəni almaq üçün qrupun rəhbəri Vəli Mahmudov bəyi səhnəyə dəvət edirik və hədiyyəni vermək üçün Ümum Gürcüstan Müsəlmanlar Ali Dini İdarəsinin sədri şeyxi Seyid Mirtəqi Əsədovu səhnəyə. İmam Əli Məscidlərindən efir studiyasına təşəkkür edirəm. Sağ olsunlar. Bir neçə ildir dini bayramlarımız və matəm tədbirlərimizi təmənnasız olaraq zəhmətini çəkirlər. Bundan başqa hər nə zaman bir işimiz olsa xahiş eləmişik, işləri də olsa dayandırıqlar və yaxud da başqa şəxslərdən xahiş eləyiblər, gəlib bizim işləri çəkiblər. Bizi, necə deyərlər, cəmiyyət qarşısında üzümüzü ağa çıxardıblar. Allah da bunların üzünü ağa çıxarsın, işlərinə xeyir bərək. Kiçik bir video çərxi izləyək, icazənizlə.